Salam dəyərli vətəndaşlar, mən siyasi bloger Elnur Əliyev. Sizə bir video qoyacağam. Zəhmət olmasa videoya baxın. A qardaş, imamım nazirimdir, peyğəmbərim prezidentimdir, bəs salam Bu başqasına danışan, götə girən 15 Martda çıxan bilirsiniz ki Arzu Valikdir. Türkiyədə vermədiyi kişi qalmayıb. Buna bir dənə vurmayan İldırım qalıb. İldırım da vuracaq bir gün buna. Sənin prezidentivin də, sənin o sadaladığın nazirinin də ağzına tıxıyım ki, sənin kimi qəhbəni mailləşdirirlər. Və sən də çıxırsan imamlarımızın, peyğəmbərlərimizi gör kimlərə oxşadırsan. Sənin kimi soskalar da Azərbaycanı pis günə qoyan ay Arzu, sənin kimi şalavalardır. Hamı bilir ki, zaten İlham Əliyevi, İlham Əliyevin ətrafını sevən bir nömrəli üzdən iraq fahişə olar. Bax bunun kimi. İlham Əliyev, xalqın haqqını ver. Yoxsa sənin necə burnundan gəlir, bundan da artıq burnundan